Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda sosial müavinətlərin məbləği artırılır. Bir qaz xəbər verir ki, Prezident İlham Əliyevin fərmanla dəfin üçün sosial müavinətin məbləği də artırılıb. Belə ki, yeni fərmanla məbləğ 500 manata qaldırılıb. Qeyd edək ki, bundan əvvəl dəfin pulu kimi adlandırılan müavinətin məbləği 350 manat idi.